beynəlxalq tədbirlər ərəfəsində artıq Azərbaycan son bir neçə ildə çox böyük, mötəbər yarışlara ev sahibliyi edir. Ancaq nədənsə hər dəfə bu yarışlar ərəfəsində anti-Azərbaycan qüvvələrinin təzyiqləri ilə, qara piyarları ilə üzləşirik. Bu sözləri Riala müsahibəsində Hilal İctimai Birliyinin sədri Arzuman Abdulkərimov bildirdi. May ayının 29-unda UEFA-nın final yarışı Azərbaycanda keçiriləcəkdir, bizim Olimpiya stadionunda təşkil olunur və bu ərəfədə yenə də Azərbaycanı istəməyən qüvvələr, o qara qüvvələr, hansısa bir gözə görünməz qüvvə bu ərəfədə Azərbaycan əleyhinə təbliğat aparmağa başlayıb. Hətta bir az da bunlar irəli gedərək İngiltərənin, Böyük Britaniyanın Xarici İşlər Nazirliyi səviyyəsində də bu məsələyə bir şübhə salmaq istəyən qüvvələr var ki, yəni sanki Azərbaycanda insan haqları yoxdur, Azərbaycanda viza problemi var, Azərbaycan tərəfi bu tədbirləri keçirməyə alışıq deyil. Amma bildiyiniz kimi yenə də deyirəm, biz artıq bir neçə belə böyük mötəbər tədbirlərə, hətta böyük iqtisadi tədbirlərə, beynəlxalq siyasi tədbirlərə, Avroviziya musiqi yarışmasına, Avropa oyunlarına, İslam oyunlarına ev sahibliyi etmişik və bu məsələdən də çox üzü ağ çıxmışıq. İkinci bir məsələ viza məsələsi ilə bağlı burada bəzi məsələlər qabardılır. Bildiyiniz kimi Heydər Əliyev Hava Limanında asan xidmətin viza bölmələri xidmət göstərir və orada gələn xarici vətəndaşlar istənilən halda öz vizalarını elə yerindəcə ala bilirlər. Digər məsələ insan haqları ilə bağlı olan məsələdir. Azərbaycan həmişə bu məsələ ilə bağlı o anti-Azərbaycan qüvvələrinin belə deyək də xoşa gəlməz təzyiqləri və qara piyarları ilə üzləşir. Bildiyiniz kimi bu yaxın gün vaxtlarda Noruz bayramı ərəfəsində Cənab Prezident tərəfindən çox böyük əf fərmanı imzalandı və bu əf fərmanında yüzlərlə Azərbaycan vətəndaşı öz azadlığına qovuşdu. Eyni zamanda bu yüzlərlə məhbusun içində, azadlığına qovuşan məhbusların içində həmin o anti-Azərbaycan qüvvələrin siyasi məhbus kimi qiymətləndirdiyi Azərbaycan vətəndaşları da öz azadlığına qovuşdu. Yəni bir günün içində yüzlərlə vətəndaş azadlığına qovuşdu və bu da Azərbaycan iqtidarının, Azərbaycan dövlətinin atdığı humanist addımlardan biri idi. İkinci bir məsələ, bildiyiniz kimi artıq bir neçə ildir adını Azərbaycanlı qoyan Azərbaycan vətəndaşları olmuş, mən yenə deyirəm, o dırnaqalası Azərbaycanlılar tərəfindən də xarici dövlətlərdə Azərbaycana qarşı qara PR kampaniyası aparan qüvvələr formalaşdırılıb. Və biz də həmişə təxmin etdiyimiz kimi burada erməni lobbisinin dəstəyi var bu məsələdə. Bu məsələdə imperialist güclərin, Azərbaycanı istəməyən güclərin də həmin o söyüş dəstəsinə, həmin söyüş şəbəkəsinə bu və ya digər şəkildə dəstəyini biz həmişə hiss edirik və bizə məlumdur bu məsələlər. Baxın, Azərbaycanda belə mötəbər yarışların keçirilməsi kimə sərf eləmir? Təbii ki, bizim düşmənimiz olan Ermənistana və bizim düşmənimiz olan erməni lobbisinə və elə həmin erməni lobbisi də o anti-Azərbaycan qüvvələrini maliyyələşdirir və belə bir mötəbər yarışların Azərbaycanda keçirilməsinə mane olmağa çalışırlar. Belə mötəbər yarışların keçirilməsi həm Azərbaycanla iqtisadi baxımdan çox böyük mənfəət gətirir, həm siyasi baxımdan mənfəət gətirir, həm də gələcəkdə Azərbaycanın tanınması üçün, Azərbaycana turizmin inkişafı üçün çox böyük mənfəət gətirir və bu bizim dövlətimizin dünya çapında tanıdılmasına bildiyiniz kimi həmin gün o final yarışına dünyada milyonlarla insan bu yarışı izləyəcəkdir və bu da həmin milyonların Azərbaycana diqqətini artıracaq və bu gələcəkdə bizim turizm potensialımızı da gücləndirəcəkdir. Bu mərhələdə, bu məqamda kim işə düşür? Azərbaycanı istəməyən, anti-Azərbaycan qüvvələr işi düşür və burada da erməni lobbisinin mən xüsusi rolunu qeyd eləmək istəyirəm.